Ama dünen toy baş verdi. Biz de toydaydık. Ve toydan bizim üreğimiz olan Aytaz Bayramzade çok güzel bir reportaj hazırlayıp. Ve onu söyleyeyim ki, ona bakaq indi gəlin. En yakını toya gelmedi. Ailevi dostu toya gelmedi. Afet Ferman kızın. O haqda da danışacak. Gəlin beraber sujete bakaq. Çoxdandır gözlənilən gün gəlib çatdı. Afət Fərman qızı gözünün ağı qarası, bircə balası. Oğul payına toy məclisi qurub, vağzalı çaldırdı. O, illərdə xəyalını qurduğu günə dost dediklərini, yaxın bildiklərini dəvət edir. Bəs görəsən məclisin sahibi, şov biznesin dəlisi, qalmaqallı gözəli. Yenicə qaynana statusu qazanmış Afət xanım mikrofonumuza nələr dedi? Gözünüzün ağı qarası Hüseynin, xoş gündəsiz. Belə deyək, xoş gün eləyirsiniz. Gəlin gətirmək biraz çətindir. Çox, çox, çox çətindir. Yəni, əslində məsuliyyətlidir. Çətin deyil, məsuliyyətlidir. Mən bütün analara bir gözəl günü arzu edirəm. Yadıma 25 illik onunla gəldiyim bir həyat yolu gözüm qabanda canlandı. Çətindir. Bir ana üçün bunu eləmək çətindir. Atası da buradadır, amma ən çətinliyini siz çəkmisiniz. Həyəcan oynayam, daha söylemeyeceğim. Allah'a qurban olun ki, mənə sağlam, sağlam düşüncəli, gözəl övlad verdi. Mən onu tək böyütsəm də ona düzgün tərbiyə verdim. Dediyim kimi, biz bir yerdə böyüdük. Ki, mən özümə gəlin yox, qız gətirmişəm. O mənim qızımdır, mən ona ana olacağım. Çünki mənim qızım yoxdur. Mən istəyirəm ki, elə qızım üçün o xəyalımda durum qurduğum o bütün xəyalları gəlinində arzularımı yerinə yetirəm. Oğul toyunda olmaq necə hissdir? Gözəl. Atanın ən böyük arzusu. Afət Fərman qızı ilə qudu olmaq çətindir? Yox, belə ki çətin olsun. Elə belə adamın belə deyək də oğluna verməm sizə. Maşallah olsun. Maşallah gününüz olsun. Mənim qızımdır, o mənim gəlinim deyil, o mənim qızımdır. Mən dedim, qızım yoxdur, qızımdır dedim mənim. Oğlumu da onlara oğul kimi əmanət edirəm. Allah xoşbəxt eləsin, yar yanlardan olsunlar. Bu övladların anası olmaq, tək bunların anası olmaq deyil ha, Hüseynin də anası səndə. Bəli, mən Hüseynlə çox yaxşıyıq, hər gün onlar danışırıq, hətta bəylik kostyumunu bir yerdə gedib seçmişik. Nə deyəniz olar? Bəli. Təbii ki, deyirəm. Qardaşın nə qədər çox istəyirsən? Çox. Təbii ki, eləsən Hüseyn qardaş. Xoşbəxt ol Hüseyn. Məndən çox yenə deyirəm, Hüseynlə yoldaşım münasibət qurur. Məndə xoş gəlibsiz bir daha. Gəlibsiz, yox, siz ev sahibləriniz. Afət xanım, bacınızdır, maşallah olsun. Mənim oğlumun bəy kostyumunu papası ilə ikinci maması seçiblər. Sağ olsunlar bu toyu. Onlar da belə ürəkdən yəni yanaşırlar ki, bizim oğlumuzun toyu çox gözəl ürəyimizə keçsin. Analıq deyək yoxsa? Valla məndən çox onunla danışır. Xanımı özün seçmisən? Bəli. Afət xanıma göstərmisənmi? Necə olubdur? Tanışıqlarını necə eləmisən? Mama, mən nə deyirəm, sizə razılaşın. Mama, nə qədər çox istəyirsən? Bir oğlum öz mamasını necə çox istəyir o qədər, yəni. Mamandan çox papana oxşayırsan, ha? Görünüş olaraq, hə. Amma gözlərimiz eyni. Bəs xasiyyət olaraq? Mən biraz daha sakitim. Mama, necədir bəs? Daha dəli dolu, hə, dolu. Oğul olmaq necə bir hissdir? Çox yaxşı bir hissdir.
ən sevdiyim baldızım Rəziyən, oğlumun birisidir. Ata, necə gəldin? Biz bir-birimizə pisliyimiz dəymir. Bizim baldız, elə bir gəlin baldız bizdə elə şey görmür. Haycan. Qutardı çək, valla qutardı, Quran haqqı qutardı. Bununla bitdi, sən ucaq intervyu vermə də, daha bəsdir. Fisio, yox, şey, mikrofon var burada. Özünü əlal da qutardı də, mən də nəzər al. Mən, valla mən, Allah haqqı mənlik deyil, Quran haqqı, bak. Valla bitdi bununla, deyirəm sənin canın üçün bitdi.